Salamlar, vaxtınız xeyir. Hörmətli məktəb rəhbərləri, direktor, evvel direktor muavinləri. E, demək, e, sizlərə təqdim edəcəyiniz bu videoda, e, məktəb sənədlərinin aparılması və saxlanması haqqında E, tanışacağıq. Şəkildənin gördüyünüz kimi Məktəb guşəsi e, adlı jurnal var. Yəqin ki, bir çoxlarınız bu jurnalla artıq tanışsınız. Bu jurnaldan biz videolarımızı sizlərə təqdim edəcəyik. E, deməli, jurnalı əldə etmək üçün e, ekranda gördüyünüz telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. E, jurnal haqqında sizə qısa olaraq bildirmək istəyirəm ki, jurnal hər bir məktəb rəhbərinin E, direktor və ya müəllifinin stolüstü kitabı olmağa layiq bir jurnaldır. E, və e, jurnalın e, baş redaktoru tanınmış təhsil işçisi Məzahir müəllim Məmmədli dir. Məzahir müəllim Məmmədli ilə əlaqə saxlayaraq jurnalı əldə etmək istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu videoda nəyləri öyrənəcəyik? Nəyləri öyrənəcəyik? Dərslər ərzində yazılacaq əmrlər haqqında məlumatlar. Təlimsinin əvvəlində yazılması vacib olan əmr nümunələri bu əmr nümunələrinə daxildir. Məzuniyyət müddəti bitən müəllimlərin işə qayıtması haqqında əmr, məzuniyyət müddəti bitən psixoloqun işə qayıtması haqqında əmr, məzuniyyət müddəti bitən uşaq birliyi təşkilatının işə qayıtması haqqında əmr öğrəntə tədrislərində yay tapşırığı almış şagirdlərin yay tapşırıqlarının götürülmə, işə götürlərdən yay tapşırıqlarının götürülməsi ilə bağlı komissiyanın yaradılması haqqında əmrdir. Demək, ə, əziz seçicilər, biz ə, tədris ili boyunca yazacağımız əmrləri ümumilikdə 6 kateqoriyaya bölə bilərik. Bu əmrlər, məsələn, 1-ci kateqoriyaya daxildir tədris, pedaqoji prosesin ə, proseslər barədə əmrlər. 2-ci kateqoriyaya daxildir işə qəbul və ya ə, ə, əmək müqabilətlərinə dair məmurlar. 3-cü kateqoriyaya daxildir incam tənbehü barədə əmrlər. 4-cü kateqoriyaya daxil edilir şagird kontingentinə daxil edilmə və şagird kontingentindən çıxarılma barədə əmrlər. 5-ci kateqoriyaya daxil edilir məzuniyyət əmrləri. Altıncı kateqoriyaya daxil edilir müxtəlif tədbirlərin keçirilməsi, yəni işçi qrupunun, komissiyanın, təşkilat komitəsinin yaradılması barədə əmrlər. İndi isə sizlərə birinci kateqoriyaya aid edilən əmrlərin bir neçə qrupa bölmək olar. Bunlar hansılardır, onu deyəcəyik. E, qeyd etdim ki, birinci kateqoriyaya aid edilən əmrlər e, əsasən tədrisin əvvəlində tədrisin təşkili ilə bağlı verilən əmrlərdir. Bunlara da aid daxildir. Dərslərin kənar məşğullarının təşkili ilə bağlı, sinif rəhbərlərinin təyin edilməsi haqqında əmrlər, dərs bölgüsü haqqında əmrlər, dərnəklərin təşkili ilə bağlı, məktəb sənədlərinin həyata keçirilməsi ilə bağlı, məktəbin mövcud tədris üçün fəaliyyət və tədbirlər planının təsdiqi ilə bağlı, iş bölgüsü, rəhbər pedaqoji və tədris köməkçi heyətinin mövcud tədris dilində vəzifə təlimatları ilə bağlı, əmrlər, sinif komplektlərinin təşkili ilə bağlı əmrlər, pedaqoji işçilər arasında növbətçi sistemin təşkili ilə bağlı əmrlər və məktəb, məktəbin rəhbər, pedaqoji, didaktik, köməkçi və texniki heyətin iş qrafiklərinə bağlı əmrlər, metod birləşmələrinin və metodik şuraların təşkilinin təsdiqi ilə bağlı əmrlər, istedad bankının yaradılması və istedadlı şagirdlərin Şagirdlərlə işin təşkili ilə bağlı əmrlər, yay tapşırığı almış şagirdlərdən müsahibənin götürülməsi ilə bağlı, ə, dəstliklərin verilməsi ilə bağlı, təlif-qəssiya ilə bağlı, birlik gününün təşkili ilə bağlı, otizmlə məsul şəxsin təyin edilməsi haqqında, məktəb daxili qiymətləndirmənin həyata keçirilməsi haqqında, ev tərsilinin və fərdi tərsilinin təşkili ilə bağlı, şagirdlərin tibbi müayinəsinin ilə bağlı və mülki müdafiənin təşkili ilə bağlı əmrlər aid edilir. E, qeyd edeyim ki, bu gördüyünüz əmr nümunələri haqqında sizlərə növbəti videolarımızda e, məlumat veriləcəkdir. Tədrisin əvvəlində tədrisin təşkili ilə bağlı verilən əmr nümunələri. E, biz ilk öncə e, bu əmr nümunələrindən əsas vacib əmr nümunələrindən biri məzuniyyət müddəti bitən müəllimin işə qayıtması haqqında əmri yazmalıyıq. Demək, məzuniyyət müddəti bitən müəllimin işə qayıtması haqqında əmrin məktəbin direktorunun tarixli, nömrəli əmri ilə növbəti 56 günlük əmək məzuniyyətinə buraxılmış müəllimlərin məzuniyyət müddəti bitdiyindən ərizələrin adına alınmaqla aşağıda adları qeyd olunmuş müəllimlər tarixindən işləyəcəklər və əsas müəllimin ərizəsi. Əziz rəhbərlər, qeyd edirəm ki, ə, məktəbdə çalışan hər bir işçi heyətinin tədris ilinin sonunda ə, əmək məzuniyyətinə buraxılmaları müxtəlif ə, vaxt intervallarında ə, və hər bir işçi mütləq şəkildə əmək məzuniyyətinə buraxılmazdan öncə ə, məktəbin rəhbərliyinə məzuniyyətə buraxılmaq istəyi ilə bağlı ərizəsini təqdim etməlidir və məktəb rəhbərliyi həmin ərizəyə əsasən işçi heyətini vəzifədən çıxarmalıdır. Və işə geri qayıdan zaman isə tədrisin əvvəlində, işə geri qayıdan zaman isə həmin işçi heyəti bunlara məktəbin tədris pedaqoji və texniki heyətini aid edə bilər ki, hər biri mütləq şəkildə öz ərizələri ilə məktəb rəhbərliyinə müraciət etməlidirlər və məktəb rəhbərliyi də həmin ərizələr əsasında onların işə qayıtmasını əmrələşdirməlidir davam edirik. Növbəti əmr nümunəmiz məzuniyyət müddəti bitən psixoloqun işə qayıtması haqqındadır. Məzuniyyət müddəti bitən psixoloqun işə qayıtması əmri də eyni ilə məlum olan əmək məzuniyyətindən geri qayıtması haqqında əmrini oxuşardıq. Yəni də məktəbin direktorunun tarixli, nömrəli ə, əmri ilə növbəti 56 günlük əmək məzuniyyətinə buraxılmış məktəbin psixoloqu adınız, soyadınızı yazacaqsınız, qızının və oğlunun e, məzuniyyət müddəti bitdiyində e, ərizəsi nəzərə alınaraq tarixindən işdə hesab olunsun. Əsas yenə də psixoloqun adı, soyadı və xəssin adını qeyd edirsiniz ərizəsi. Növbətə əmrimiz məzuniyyət müddəti bitən uşaq birlik təşkilatını rəhbərin işə qayıtma haqqında əmrdir. Qeyd etdiyimiz kimi bu da digər e, təqdim etdiyimiz əmr nümunələrilə oxşardır. Yəni məktəbin müəllim heyətinin və psixoloqunun haqqında göstərmə nümunəsinə oxşardır. Burada da yenə e, məktəbin direktorunun nömrəli əmri ilə 56 günlük əmək müəssisiyyətindən buraxılmış məktəbin uşaq birlik təşkilatının rəhbəri burada soyad və ad arasından keçdirsəniz qızının və ya oğlunun məzuniyyət müddəti bitdiyindən ərizəsi nəzərə alınmaqla tarixindən işdə hesab edilsin və əsas həmin uşaq birliyi tərəfindən rəhbərlinin ərizəsi olacaqdır. Davam edirik. Növbətə əmrimiz 2019-2020-ci il burada tarix hesabça nümunə olaraq qeyd etmişik sizlər üçün. Kərləs ilində yay tapşırığı almış şagitlərin Ə, yay tapşırığınların götürülməsi ilə bağlı komissiyanın yaradılması haqqında əmr. Azərbaycan Respublikası Təhsil Nazirliyinin 1 may 2014-cü il tarixli 522 nömrəli əmri ilə təsdiq edilmiş müntəzil məsələlərində şagirdlərin sinifdən sinifə keçirilməsi haqqında qaydaların tələblərini, müvəqqəti qaydaların tələblərini nəzərə alaraq əmr edirəm. 2019-2020-ci tədris ilində yay tapşırığı almış şagirdlərdən Ya, qapşdırımın götürülməsi ilə bağlı aşağıdakı tərkibdə komissiya yaradılsın. Eee, gördüyünüz bu hissələrdə e, biz e, həmin komisiyanın e, rəhbərinin, sədrinin və üzvlərinin adlarını, soyadlarını və ata adlarını qeyd edəcəyik. Deməli, e, ilk öncə qeyd etməliyik məktəbin tədris işləri üzrə direktor müavini Soyad Adatistanlı yazıldıqdan sonra, daha sonra məktəbin tərbiyə işləri üzrə direktor müavini buna ə e, bəzən təşkilat müavinləri də deyirlər e, və hansı fənlərdən ki, şagirdlər yay tapşırığı almışdır, o fənlərin adları və müəllimlər qeyd ediləcəkdir və hansı siniflərin şagirdləri ki, yay tapşırığı alıb, o siniflərin rəhbərləri bu komissiyanın üzvü təyin edilməlidir. 2. Tərbiyə işləri və direktor müavini, burada direktor müavinin soyadı və ata adı qeyd ediləcək sinif rəhbərləri ki yuxarıda hansının rəhbərlərin adına yazmışdıqsa təkrar olaraq bura da yazacağıq. Rəhbərlərə tapşırılsın ki, yay təhsil q almış şagirdlərin və onların valideynlərinin müşahidəçi kimi iştirakını təmin etsinlər. 3. siyasi fəaliyyət komissiyasının fəaliyyət dövrü 1-10 sentyabr tarixləri müəyyən edilsin. Komissiyaya komissiya 10 sentyabr 2020-ci il tarixindən fəaliyyəti ilə bağlı hesabat araışı məktəb direktoruna təqdim etsin. Əsas məktəb direktorunun iyul 2020-ci il tarixli əmri. Əziz izləyicilərimiz, bu videomuz bu təlimatımızın ilk təlimatımızdır və növbəti videoların, təlimat videolarının davamlı olması üçün minimum 30 bəyənmə, əgər videoya gələrsə, biz növbəti videoları sizlər üçün təqdim edəcəyik. Əmrlə nümunələri təqdim edəcəyik. Bir sözlə məktəb rəhbərliyinə nə hal sənədlər necə işləmək lazımdırsa, biz bu videoları e, seriya formasında sizlərə müəyyən zaman çərçivəsində təqdim edəcəyik. E, əgər videomuzu bəyəndinizsə, əgər videomuz sizlər üçün faydalı olduysa, e, kanalımıza abunə olub bildiriş butonunu aktiv etməyi e, və öz fikirlərinizi, istək, arzu yaxud iradlarınızı videonun rəy hissəsində qeyd etməyi Video-nu BMA-də paylaşmağı sizlərdən xahiş edirik. Diqqətinizə görə təşəkkür edirik. Hər birinizə uğurlar arzu edirik.